bugünün de dünənin de çok təəssüfisi de qeyd edək ki, göstericiler ondan haber verir ki, sabahın da demək olar ki, her günkü haberine çevrilib artık koronavirus. Diqqət ekranlara nəzər yetirəcəyik bugünlük statistik göstericilere. Azərbaycanda bugün koronavirus infeksiyasına 276 yeni yoluxma faktı qeyd alınıb. 808 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərarca məlumat yayıb. Son sutkada 16 nəfər COVID-19'dan dünyasını dəyişib.